Təhsil Naziri Emin Əmrullayev məktəbə qəbul yaşının 6-dan 5-ə azaldılması təklifini irəli sürüb. Bu, sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Valideynlər arasında çaşqınlıq yaradıb, narahatçılığa səbəb olub. Etirazlar var. Təhsil eksperti Kamran Əsədov açıqlamasında öyrənmənin daha erkən yaşa endirilməsinin tərəfdarı olduğunu deyib. Təhsil Naziri Emin Əmrullayev konkret olaraq yaş məsələsini yox, ümumən tədrisin təşkilində yaşın endirilməsinin tərəfdarı olduğunu deyib. Mən də bunun tərəfdarıyam. Ümumiyyətlə, öyrənmə daha erkən başlamalıdır. Yəni, uşaqlarımız oynayaraq öyrənməlidirlər. Ekspertin sözlərinə görə bugün valideynlər bağça, məktəbə qədər təhsil müəssisəsi tapa bilmirlər. Orta ümumtəhsil məktəblərində şagirdlər 5 yaşdan etibarən ümumi könüllülük prinsipi əsasında məktəbə hazırlıq qruplarına yazılırlar. Yəni, bugün ölkənin 2009 məktəbində 90 min şagird məktəbə hazırlıq qruplarına cəlb edilib. Hətta valideynlər övladlarının bu qruplara yazılması üçün müxtəlif yan vasitələr axtarırlar. Azərbaycanda 1671 uşaq bağçası var. Bu uşaqların 25%-ini əhatə edir. Odur ki, valideynlər uşaqları məktəbə qoymaqla çıxış yolu tapacaqlar. 2016-2017-ci ildə qəbul edilmiş məktəbə qədər təhsil haqqında qanuna görə uşaqlar 1 yaşdan etibarən bağçalara gedə bilərlər. 2-3 yaş olan uşaqları artıq valideynləri hansısa kurslara, bağçalara göndərir. Onlar şeir əzbərləyir, müəyyən şeylər öyrənirlər. Hətta 4 yaşında oxuyub yaza, hesablaya bilən kifayət qədər az yaşlı var. Dünyanın inkişaf etmiş ölkələrində, məsələn, Cənubi Koreya, Singapur və Yaponiyada, Avropa və Amerika qitələrinin bir çox ölkələrində uşaqlar 5 yaşdan etibarən məktəbə cəlb edilir. Bu heç də o demək deyil ki, 5 yaşlı uşaqların belinə 5 kiloqramlıq çanta veriləcək. Kamran Əsədov qeyd edib ki, 12 illik təhsil yuxarıdan artırılmalı deyil, aşağıdan bir pillə azaldılmalıdır. Hazırda konstitusiyaya görə əgər fiziki psixoloji vəziyyəti yaxşıdırsa, icbari təhsil 6 yaşdan başlayır. Könüllülükdə isə 5 yaşdır. 2013-cü ildə qəbul edilən qərara görə Azərbaycan 12 illik təhsilə keçib. 12 illik yuxarıdan artırılma deyil, aşağıdakından bir pillə azaldılmalıdır. Bugün ümumtəhsil məktəblərində tədris yükünün ağırlığından, şagirdlərin qavrama imkanlarının məhdudlaşmasından şikayət var. Ona görə də ilkin oxuma, hesablama, yazma, dinləmə, anlamaq vərdişləri formalaşdırılmalıdır. Oynayaraq öyrənmə metodikası tətbiq edilməlidir. Finlandiyada məktəbə 7 yaşda gedirlər, lakin 4-cü sinifə qədər oynayaraq dərs öyrənirlər. Yəni, biz tarix dərsində Misirdə olan piramidaların tarixini keçiriksə, onlar piramidanı düzəltməyi öyrədirlər.